Masazır qəsəbəsində idarə etmədən çıxan avtomobil aşıb hadisə Novxanı şosesində qeydə alınıb. Xanım sürücü idarə etməsində olan BMW markalı maşınla yol kənarında yerləşən Duz gölünü aşıb. Qəza nəticəsində sürücü və onun 3 az yaşlı övladı müxtəlif bədən xəsarətləri alaraq bir nömrəli şəhər xəstəxanasına yerləşdirilib. Faktla bağlı Abşeron rayon polis idarəsində araşdırma aparılır.